Bu bir hədlərlərin ən böyük ortaq bölənini tapın. Ən böyük ortaq bölən bu iki bir hədlənin ən böyük ortaq vuruğudur. Deməli biz bu misalda bu iki bir hədlənin ən böyük ortaq bölənini tapmalıyıq. Burada böyük deyərkən diqqətli olmalıyıq, çünki bu bir hədlərlərin ortaq vuruqlarının hasili kimi başa düşülür. Bu bəzən ən böyük mümkün ədəd olmaya da bilər. Çünki buradakı dəyişənlər mənfi qiymətlər də ala bilər və ya 1-dən kiçik də ola bilərlər. Belə olduqda kvadratə yüksətsək, ədəd daha da kiçiləcək. Ancaq gəlin bu fikirləri kənara qoyaq və bu verilənlə misalı həll etməyə çalışaq. Belə ki, ən böyük ortaq böləni tapmaq üçün ilk olaraq burada verilmiş olan ədədləri sadə vuruqlarına ayıraq. Əslində burada biz bu bir hədlərin ədəd hissəsini sadə vuruqlarına və dəyişən hissəsini də ayrılıqda vuruqlarına ayırmalıyıq. Əgər buradakı 10 C d kvadratına baxsaq, bu bir hədlini onun sadə vuruqları kimi yaza bilərik. Onun sadə vuruqları 2 və 5-dir. Hər ikisi də sadə ədəddir. Deməli onu 2 * 5 kimi yaza bilərik. C-ni elə olduğu kimi saxlayacağıq. Burada C-nin vuruqlarına ayırmaq olmur. Deməli 2 * 5 * C. Buradakı D kvadratını D * D kimi yaza bilərik. Bizim burada etdiyimiz bir hədlini öz tərkib hissəsinin hasili kimi yazmaqdır. Addad hissə üçün biz burada sadə vuruqların hasilini yazdık. Yerdə qalan hissə üçün isə üslüq qüvvətləri parçaladıq. İndi 25c³d²-nə baxaq. 25 5x5 edir. Deməli bu bərabərdir 5 vur 5. C-nin kubu C vur C vur C-dir. D-nin kvadratı D vur D-dir. Elə isə bunların ən böyük ortaq böləni nədir? Hər ikisində ən azı 1 5 var. Həmçinin ən az 1 C də ortaqdır. Deməli bu C-lərdən birində götürəcəyik. Hər ikisində 2d iki var. Deməli bu 2 bir hədlinin ən böyük ortaq böləni onların ortaq vuruqlarının hasil olacaq. Yəni bu bərabər olacaq 5 vur ortaq sadəcə 1 cimiz var. Vurulsun d vur d. Bu da bərabərdir 5cd kvadratı. Deməli 5cd kvadratı ən böyük ortaq böləndir. c müsbət və ya mənfi ola bilər və ya d 0-dan böyük və ya kiçik ola bilər. Ancaq bu buradakı iki bir hədlinin ən böyük ortaq bölənidir. Hər ikisinin də bölənidir və beləliklə bitdi.